Sağ ol. Deməli, bu gün artıq Word-ü tanıyırıq. Ümumi videolar, ümumi video seçirəm, yəni ümumi olaraq Word haqqında son məlumatlarımı verim. Word proqramı əsasən mətn redaktorudur, bilirik bunu mətnlərin işləmək üçündür. Biz keçdi file tab vərəqini, home tab vərəqi, insert, page layout, reference, mailings. Mailings keçmədik, düzdür, lazım deyil bu. Review view. Dedi file, file işləmək üçün home, F tab vərəqi, insert. Hər hansı bir obyekti kənardan gətirmək üçün page layout, səhifə düzəni, reference, istinadlar, review, ön baxış, view-dakı görünüş, tab vərəqləridir. Və əlavə tab vərəqlər keçmişdik ilk dərsimizdə format, layout, design. Onlar da əlavə olaraq açılan tab vərəqlərdir. Deməli, biz məsələn, bu tab vərəqləri gizlədə bilirik. Deyək ki, istəmirik tab vərəqlər görsənsin. Sağ tərəfdə burada sual işarəsinin yanında belə bir işarə var. Buna klik etdikdə tab vərəqlər gizlənir. Tab vərəqləri açmaq üçün üzərinə klik edirəm, açıldı. Yenə bura vuranda itdi, amma tab vərəqin bura sancaqlanmasını, yapışmasını istəyirəm ki, itməsin. İki dəfə vururam üzərində, artıq bura nə qədər vurum itməsin. İtmir. Baxın, bir dəfə vurdum, tab vərəqlər itdi. Hər hansınasa klik elədim, deyək page layout, gəldi tab vərəq. Ancaq bu dəqiqə müvəqqəti gəlib. Yenə mən ortaya klik eləsəm, itəcək. Yox, həmişəlik burada qalmağını istəyirəm ki, iki dəfə üstünə vururam. Qalır burada. Daha sonra yuxarı hissədə, bax bu hissədə, tab vərəqinin sənədimizin adı yazılır. Sənədimizin başlıq hissəsi bax burada yazılır. Daha sonra bizim burada cəld müraciət paneli var. Cəld müraciət paneli nə edir? Cəld müraciət paneli niyə var? Məsəl üçün, deyək ki, page layout tab vərəqində page border. Belə bir alət var. Deyək ki, biz bilirdik bu nə üçündür. Qıraqlara sərhəd xəttləri qoymaq üçün səhifənin. Bunu çox işlədirik və ya Review tab vərəqində tez-tez comment işlədirik. Bu alətləri hər dəfə düşünün, gəlirik, açırıq review-nu, götürürük. Gəlirik, açırıq review-nu, götürürük. Bundansa bunu əlimizin altına saxlaya bilərik. Necə? Bax, bu cəld müraciət paneli onun üçündür. Bu tab vərəqlərdə olan alətləri cəld şəkildə istifadə etmək üçün. Məsəl üçün, buna yeni alət əlavə etmək üçün bu üç bucağı klik edirəm. Mor bu alətlərdir. Bax, burada olan alətlər burada görürük. Və hər hansının qarşısında işarə varsa, o alət burada var, yoxdursa deməli yoxdur. Məsəl üçün, bu quş işarəsi qoyub undo bir əməliyyat arxaya aparmaq üçündür. Deməli, bu var. Bunu ləğv eləmək istəyirəmsə, bax, bu itəcək. Gördünüz, itdi. Gətirmək üçün undo qarşısında işarə qoyuram. Bu da getdi, əlavə edək. Hə, deyək ki, yeni alətlər əlavə etmək istəyirsə, burada more commands var. Buna klik edirik. Show below ribbon nədir? Bu cəld mərcəz paneli, bax, burada göstərəcək aşağıda. Buna klik edirəm. Gördünüz, aşağı geldi. Bu lap yaxın oldu əlimizin altına. Yuxarı qaldırmaq istəyirəmsə show above. Yəni show göstər below aşağı zeribon lentdə. Yeni alətlər əlavə edək. More commands-a klik edirəm. Bax, bu sol tərəfdə olan isə Word-də mövcud olan alətlərdir. Sol tərəfdə mövcud olan isə alətlər, daha doğrusu Word-də mövcud olan alətlərdir. Bu isə mənim bax bu yuxarıda olduğum alətlərdir. Deyək ki, elə comment. Görə comment alətim sanı. De burada. New comment. Bu aləti bura əlavə etmək istəyirəm. New comment-ə klik edirəm. Burada add var. Add-ə klik etdim. Gördünüz, gəldi, düşdü bura. OK bastım. Baxın. Gördünüz, buna klik edirəm. Nə qədər istəyirəm, comment əlavə edə bilərəm. Comment hardan silirdik? Review-dan. Deyək ki, comment-i silmək alətini ora əlavə edək. More comment-ə girik. Delete comment. Add elədim. De burada. Vurdum hamısına. Baxın. Və rahat şəkildə silə bilərəm. Yoxsa mən hər dəfə gərək review-nu açım, delete edim. Təzədən bura vururum, delete edim. Aydındır? Bax, bunlar mənə kömək edir. İstədiyiniz aləti əlavə edə bilərsiniz. Fərq yoxdur. Hər bir şeyi. Daha sonra nə edə bilərik? Bax, burada tab vərəqlər var. Home, insert. Biz özümüz üçün bir dənə də əlavə tab vərəq yarada bilərik. Adını qoyaq özümüzün adımızı. Yaradaq. Bunu elə bu video üçün saxlamışdım. File tab vərəqinə gəlirik. Burada options var. Bunu deməmişdim. Buna klik edirik. Burada ümumi dəyişikliklər var. Bax, biz buradan yeni tab vərəq əlavə edəcəyik. Amma ona kimi deyim. Burada əsasən bizim istifadə edəcəyimiz hansıdır? Bax, bu save. Bu save-də nə edə bilərik biz? Save-ə gəlsək. Deyək ki, sənədimiz, qorxuruq ki, birdən işıqlar sönər və sənədimizi yaddaşa vurmarıq. Sənədimizi avtomatik olaraq yaddaşa vurmaq istəyiriksə, avtomatik olaraq yaddaşa vurulsun. Bax, burada Save After Recovery-in qarşısına işarə qoyuruq. Aktiv hal gəlir.
Və burada nə edirik? Dəqiqəni dəyişirik. Deyirəm, normalda tutaq ki, 10 dəqiqə olursa, mən deyirəm, 1 dəqiqədən bir avtomatik yaddaşa vursun. Bunu vurdum, avtomatik olaraq 1 dəqiqədən bir yaddaşa girəcək. Language-dən Word-umuzun dilini dəyişə bilərik. Məsəl üçün, ingilisli lükləm, hər hansı bir dil əlavə etmək istəyirsə, buradan seçə bilərik. Deyək ki, nə dil olsun? Rus dili. Rus dili hanı? Russian. Ədə edirəm, not installed deyir. Gedir qoşulur hara? Gedir qoşulur Microsoft-un saytına, başlayır oradan avtomatik olaraq dil paketini işləməyə. Bax, Word-ün dilini necə dəyişirik? Word, Excel, hamısını. Birini dəyişsək, hamısı dəyişəcək. Buradan dili seçdik, əd elədik. Bax, burada not installed yazıb, yəni yükləməyib. Ona klik edirik, gedir avtomatik Microsoft-un saytına daxil olur, oradan yükləyir. Və Word-ü açsana sonra gəlir, bura Rus olacaq. Rusa klik edib, yuxarı qaldıracaq, ən yuxarı. Burada da klik edib, üçümüzə yuxarı üstə basırıq, ən yuxarı qalxacaq və təzən Word-dən çıxıb təzən girəcəyik. Və biz gəlirik yeni tavərək yaratmaq. Yeni tavərəki bax buradan niyə artırıq? Customize Ribbon. Burada New Tab yazılıb. Buna klik edirəm. Yeni tabımızın artıq yarandı. New Tab. Adını dəyişmək üçün. Burada rename var. Rename-ə klik edib adını dəyişirəm. Adını qoyaq. Məsəl üçün, mən kursumun adını qoyuram. IT Brains. IT Brains adında yeni tavərək yaratdım. OK-ya basıq görək yaranıb. Deyir ki, yenidən başlayalım. Baxın, gördünüz. Home-un yanında IT Brains yarandı. Və görür ki, hər tavərəqin içində qruplar var. Gəlin, biz də bir dənə qruplar yaradaq. Yenə gəlirəm bura. File, Options, Customize Ribbon, IT Brains. Bax, burada new qrup var. Qrupun adını dəyişirəm. Adını dəyişirəm. Bax, ad burada yazılıb. Qoyuram nə? Proqramlaşdırma. Adını qoydum proqramlaşdırma. Hər hansı bir simvol seçə bilərəm, deyək bu olsun lan. Simvol. Seçdim. Yeni bir qrup əlavə etmək istəyirəm. Burada new qrup var. New tab yox, new qrup. Klik edirəm qrupa. Adını dəyişirəm, yazıram. Deyək ki, Office proqramları. Artıq siz belə adlar qoymayın. Nə mənalı adlar qoymayın. Məsəl üçün, alətləri bir yerə yığmaq üçün yazın ki, şrift alətləri. Məsəl üçün, elə eləyək. Proqramlaşma qrupun adını dəyişim, yazım. Şrift alətləri. Yazdım. Sonra bunun adını dəyişirəm. Yazıram ki, nə olsun? Olsun stil alətləri. Deyək ki, şriftlərimizi stilləşdirmək. Baxın, iki dənə qrup yarandı. Şrift alətləri, stil alətləri. Gəlin, indi qruplarımıza yeni alətlər əlavə edək. Bax, şrift alətlərinə, şriftlərlə işlədiyim alətləri əlavə edirəm. Font. Font color. Bu, Word-də mövcud olan alətlərdir. Font color. Şriftin rəngi, format painter, copy, kopyalamaq, daha sonra, stil əlavə edirəm bura, sonra, nə olsun, font size, şriftin ölçüsü əlavə etdim, daha sonra, elə bunlar, stilə də əlavə edək, stilin üzərinə klik edirəm, quick styles, Styles, bax, stillər əlavə edirəm. Sonra picture, şəkil əlavə etmək. Stillərə başqa nə əlavə edə bilərəm? Grow font yox. Yəni, ürəniz nə stil əlavə edə bilərsiniz? OK basdım. Gördünüz kimi, nə oldu? O alətlər bura gəldi. Şriftləri işlətmək istədiyim alətlər burada, stil alətlər burada. Deyək ki, bu qədər tavərəqlərin hər birinə hər dəfə müraciət etmək istəmirsinizsə, ən çox işlətdiyiniz alətləri belə tavərəqə yığa bilərsiniz. Aydındır. Bax, bu da oldu. Customize Ribbon. Özümüz aləti yaratmaq. Tavərəqi silmək istəyirəmsə, yaratdığım tavərəqi silmək. IT Brands üzərinə klik edib. Remove basıram. Gördünüz? IT Brands getdi. Daha sonra, cəlb müraciət paneli dedik. Başlıq paneli dedik. Aşağılardan başlayıq. Burada nə yazıb? Page 1 of 1. Page 1 of 1. Bu nə deməkdir? Bu, mənim ümumi səhifələrimi göstərir. Bir sənəd açaq. Ctrl-O elədim. Bir sənəd açım. Məsəl üçün, mən burada 3 səhifəm var ümumi. Hal-hazırda mən o səhifənin içindəyim, birincidə. Yavaş-yavaş buradan aşağı düşürəm.
Kestim neçənci ikinciyə. Yavaş-yavaş düşürəm. Üçüncü səhifədən üçüncüdəyəm. Bax bu səhifələrin sayı. Sözlərin sayını buradan bilirdik. Məsəl üçün, neçə simvol var? 2519. Neçə söz var? 393. Bu yazılı dil idi. Burada görünüş rejimi dəyişirik. Print layout və full screen. Oxuma rejimi. Bu da mənim miqyasım idi. Böyüdüyü bacılaşdırmaq. Daha sonra bu nədir? Buna deyir scroll bar. Sürüşkənc olaraq. Aşağı yuxarı sürüşdürmək üçündür. Daha sonra xətt keçilərimiz var. View tab ərəqinə əlavə edirik xətt keçi. Xətt keçilər abzasları nizamlamaq üçündür. Sağa sola edib abzasımızı nizamlaya bilərik. Daha sonra Word-də nə var? Əməliyyatlar arxaya və ya qabağa çəkmək var. Nə deməkdir? Məsəl üçün, şriftimi böyüdürəm. Buraya sıram, yazıram ki, Word. Mən hal-hazırda neynədim? Bir Word sözü yazdım. Bundan əvvəlki əməliyyat nə idi? Word sözün yazılmamağı idi. Bax, bir əməliyyat arxaya aparmaq üçün burada Undo adına alət var. Undo, bir əməliyyat arxaya apar. Qısa yol nədir? Cıtırılı ilə Z hərfi basanda gördünüz, arxaya getdi. Cıtırılı üstə gəl Z hərfini basanda bir əməliyyat arxaya gir. Klaviaturadan göstərim. Bax, Cıtırılı Z. Bura mən indi Ctrl Z yazdım. Bu əməliyyatı arxaya aparmaq nə deməkdir? Ctrl Z-i olmamağı. Gördünüz, getdi. Bu arxaya apardığım əməliyyatı ləğv etmək istəyirəmsə, yəni Ctrl Z geri qayıtsın, o zaman Ctrl Y basıram, Y hərfini. Gördünüz, Ctrl Y bastım, bu söz geri qayıtdı. Baxın, bunu silirəm. Silindi. Bunu bir əməliyyat arxaya aparmaq, bunu geri qaytarmaqdır, Ctrl Z. Geri qaytardım əməliyyatı ləğv eləmək də ki, təzdən silməkdir. Ctrl Y. Bax bu. Daha sonra nə var? Bir sözü kopyalamaq var. Sözü kopyalamaq üçün seçirəm. Üzərinə sağ düyməni basıram. Copy var. Klaviaturadan qısa yol nədir? Ctrl C hərfi. Ctrl C-nı bastım, kopyaladım. Yapışdırmaq üçün Ctrl V hərfi. V. Gördünüz, yapışdırdım. Bir də cut aləti var, kəsmək. Kəsəndə nə olur? Ctrl C eli kopyalayan olduğu yerdə qalır. Başqa yerə yapışdırıq. Ctrl X eləyəndə, baxın. Ctrl X-nı basanda kəsir, cut. Bax, onlar burada home tab fərqində də var. Cut, copy. Kəsir yerindən götürür. Ctrl X elədim, götürdü. Yenə yapışdırmaq istəyirəmsə, Ctrl V yapışdırdı. Kəsmə yapışdırmaq taqda bu qədər. Bu ümumi məlumatlar idi. Bunları da mütləq oxuyun. Word haqqında bu qədər. İnşallah gələcək videolarımızda Excel-dən danışacağıq. Sağ olun.